nədir? Bir neçə gün öncə Paşinyan açıqlama vermişdi ki, biz sülhə hazırıq, kommunikasiyalara açırıq. Bəs niyə indi belə bir təxribata əl atılır? Politoloq Rəşad Bayramovdan mövzunu danışırıq. Rəşad müəllim, xoş görürük. Sabahınız xeyirli olsun. Salam, xoş gördük. Sabahınız xeyirli. Reallıqlar göz qarşısındadır. Təbii ki, Ermənistan tərəfinin ikili açıqlamaları da göz qarşısındadır. Ermənistanın bu dəfəki planı necə görünür sizcə? Yəni, söhbət sadəcə olaraq suyu bulandırmaq, belə bir zirvə görüşündə bir qanqaraçılıq yaratmaq idi, yoxsa Azərbaycanı təxribata cəlb etmək, yoxsa həmişə kimi elə sülh prosesini uzatmaq məsələsi? Ümumi necə şərh edirsiniz məsələn? Təbii ki, Laçında keçirilən son görüş, yəni 3 liderin bircə olmaları verdiyi bəyanatlar təkcə Ermənistan üçün yox, bütün dünya özündən müvafiq mesajları etibar edirdi və Ermənistan tərəfinin də bu 3 liderin Laçında görüşündən narahat olduğu ortadadır. Bu danılmaz faktdır. Biz həmin gün erməni mediasında, erməni sosial şəbəkələrdə, erməni segmentində necə bir narahatlıq keçirdiklərini özümüz də müşahidə etmə imkanı oldu. Və bunun ardınca Azərbaycan tərəfindən güya ki, müvafiq olaraq yaşayış məskəninin atışır. Dezinformasiya. Ondan qabaq Paşinyanın Azərbaycanla sülhə hazır olması ilə verdiyi bəyanatlar arasında faktiki olaraq bir paralellik. Yəni, bu da nədən ibarətdir? Bu da ondan ibarətdir ki, Ermənistan tərəfi bütün imkanları ilə, bütün yanlış məlumatların ictimaiyyətə və beynəlxalq birliyə çatdırılması ilə bu və ya digər şəkildə Azərbaycanın indiki şərtlər daxilində sülh sazişi imzalamağa məcbur etmək və yaxud da beynəlxalq birliyi bu istiqamətdə Azərbaycana təzyiq etməyə bir hədəf olaraq qoyub qarşısına. Çünki Ermənistanda belə deyək, növbəti seçkilərə hazırlığa artıq start verilib. Bütün bəyanatlar, bütün addımlar faktiki olaraq həmin seçkilərə yönəlik addımlardır və Paşinyan üçün də indiyə qədər verdiyi vədlərin yerinə yetirilmədiyi bir zamanda, ölkədə sosial-iqtisadi inkişafa nail olunmadığı bir məqamda, müharibənin dayandırılmasından sonra bu və ya digər sahədə sülh sazişinin imzalanmaması ilə əlaqədar olaraq Paşinyan təbii ki, bir narahatlıq keçirir və ona görə də seçkilərə çox mühüm özünün təbliğatında istifadə edə biləcək bir sənətlə, yəni sülh sazişini bildirməkdir. Ona görə də təbii ki, müvafiq Azərbaycanın şərtləri qəbul olunmadan, onlar istiqamətində addımlar atılmadan sülh sazişinin imzalanmasının mümkün olmadığını bildiyi üçün davamlı şəkildə bu cür təxribatlarla diqqətləri yenidən Azərbaycanla Ermənistan arasında gərgin münasibətlərin gərginləşməsi və s. ehtimallarına yönətmək üçün bu şəkildə dezinformasiya xarakterli məlumatlar ötürülür. Təbii ki, burada yenə deyirəm, əsas məqsəd beynəlxalq birlikdən hər an müharibə təhlükəsinin ola biləcəyi ilə bağlı bir narahatlıq yaratmaq və onları indiki şərtlər daxilində sülh sazişi imzalamaq üçün Azərbaycana təzyiq etməkdən ibarətdir. Yəni, Paşinyan gəlib məqsədi bundan ibarətdir və maraqlı məqam ondan ibarətdir ki, Ermənistan tərəfi bu dezinformasiyanı ABŞ dövlət katibi Rubionun Azərbaycan və Ermənistan arasında hər an yeni, belə deyək, eskalasiya ola bilər bəyanatından dərhal sonra səsləndirir. Amma həm Ermənistanın özünün daxilində, həm Dünya Birliyi, hətta Ermənistanın ən güclü havadarları da kifayət qədər yaxşı bilirlər ki, Azərbaycan nə 1-ci Qarabağ savaşında, nə aprel döyüşlərində, nə 2-ci Qarabağ savaşında, nə antiterror əməliyyatları keçirən zaman heç bir vaxt mülki əhalini və yaxud da nəinki əhalini, mülki obyektləri belə hədəf almayıb, o istiqamətdə zərbələr endirməyib. Çünki belə olsaydı, indiyə qədər biz Ermənistanı dəstəkləyən qüvvələrin demək olar ki, bütün beynəlxalq tribunalarda bu məsələni bir nömrəli məsələ kimi dünyanın gündəminə gətirdiyinə şahidlik edərdik. Bütün bunlar baş verməyib indiyə qədər və təbii ki, indiki mərhələdə Paşinyanın Ermənistan tərəfinin Azərbaycanın güya ki, atəşkəsi pozduğu, hər hansısa hədəf aldığı ilə bağlı verdiyi bəyanatların da hər hansı bir əsası yoxdur. Məqsəd konstitusiya dəyişikliyinə getmədən, Azərbaycanın şərtləri qəbul olunmadan sülh sazişinin imzalanması ilə bağlı. Amma
bilirsiniz artıq dünya birliyi də həqiqətləri görməyə başlayıb. Yəni bir ölkənin belə deyək, müstəqilliyi haqqında konstitusiya aktı özündə başqa bir ölkəyə qarşı ərazi iddialarını, həmin ölkənin müvafiq ərazisinin özünə birləşdirilməsi ilə bağlı ideyaları özündə ehtiva eləyirsə və ölkənin konstitusiyası da 95-ci ildə qəbul olunmuş konstitusiyası da məhz 90-cı ildəki müstəqillik haqqında bəyannaməyə istinad edirsə, xüsusən də konstitusiyanın giriş hissəsində bu açıq şəkildə özünə etibar edir. Yəni bütün bunlar olduğu bir vaxtda Azərbaycanın bu və digər sənəd imzalanması faktiki olaraq həmin sənədin bir kağız parçasına bərabər olmasına bərabər. Çünki heç bir hüquqi belə deyək əsası olmayacaq. Baxın Paşinyan nə deyir? Paşinyan deyir ki, əgər imzalanacaq sülh sazişi Ermənistan Respublikasının Konstitusiya Məhkəməsi tərəfindən təsdiq edilməzsə, mən o zaman Konstitusiya dəyişikliyi təşəbbüsü ilə çıxış edir. Söhbət nədən gedir? Eyni Konstitusiya Məhkəməsi, yəni qurumun adı Konstitusiya Məhkəməsi olaraq, amma başqa hakimlər indiyə qədər 2001-2010-cu illər ərzində məhz müstəqillik haqqında konstitusiya aktına istinad edərək həmin qanunun Ermənistan dövlətçiliyinin mənəvi və hüquqi əsası kimi qəbul edildi. İkinci bir tərəfdən, həmin konstitusiya məhkəməsi, yenə deyirəm, əvvəlki hakimiyyətlər dövründə və başqa hakimlərlə Köçəryanın prezident seçkilərində namizədliyini irəli sürdüyü vaxt, bilirik ki, o həmin vaxt hələ Qarabağda yaşayırdı və Azərbaycan Respublikasının vətəndaşı idi. Bayaq yox, üstürəm, artıq getmişdi Ermənistan, amma qısa bir dövr bilici getmişdi. Ermənistan konstitusiyasına görə isə 10 il müddətində Ermənistan ərazisində yaşamaq və Ermənistan vətəndaşlığı məsələsi var, yəni prezidentliyə namizəd olmaq üçün. Onda Köçəryanın alternativləri, yəni Karen Dəmirçiyan və onun tərəfdarları Konstitusiya Məhkəməsinə Köçəryanın namizədliyinin əsaslı olmaması ilə bağlı məsələ qaldı. Və həmin Konstitusiya Məhkəməsi də məhz Ermənistan müstəqilliyi haqqında bəyannaməsinə, Ermənistan Konstitusiyasına istinad edərək Köçəryanın namizədliyinin əsaslı olduğuna dair bir qərar çıxardı. Yəni ki, konstitusiyada... Bu çox maraqlı mövzudur. Onlar özləri bilirsiniz bir çıxalda bunu başqa cür şərh edirlər. Axırıncı dəfə zaten Azərbaycan televiziyalarının birinə Paşinyan verdiyi açıqlamada ümumiyyətlə Ermənistan konstitusiyasında ərazi iddialarının olmadığını bəyan eləmişdi. Bu başqa bir və çox maraqlı bir mövzudur ki, mənə elə gəlir ki, buradakı bugünkü xronometrajımızdan biz bu mövzunu müzakirə edə bilməyəcəyik. Bugün Ermənistanın yaratdığı axırıncı təxribatı şərh elədiniz. Təşəkkür edirəm buna görə və açdığınız mövzuya görə də xüsusi təşəkkür etmişdim. Növbəti efirdə mən təklif edirəm ki, biz bu mövzunda ayrıca müzakirə eləyək. Yəni Ermənistan konstitusiyasındakı bu ərazi iddiaları və hansı formada onlar bu iddialardan yayınmağa çalışırlar və reallıq nədir? Bunu da danışaq sizlə. Təşəkkür edirik bu dəqiqələrə qədər verdiyiniz açıqlamalar üçün.